Salam əziz izləyicilər, dəyərli müştərilərimiz, yenidən sizə salamlayırıq. Bu gün də Binasılı qəsəbəsində şəxsi özünə tikilmə 5 sotun içində ideal bir evin təqdimatına gəlmişik. Hörmətli izləyicilərimiz, evin yan hissəsində böyük bir bağı var. Təcili satılır, onu da qeyd edeyim. Çox təcili satılır. Evin bütün hər tərəfindən məsafəsi var. Video uzun olmasın deyə bütün hər yeri çəkə bilmirəm. Həyətin başında him var. Və müxtəlif meyvə ağacları yerləşir. Evin arxasından, arxa tərəfində yer var. Pəncərlərin reşotqaları var. Bütün dəmir reşotqaları qoyulub. Qiymət çox münasibdir. Hörmətli izləyicilər, təcili satılır. Girək içəri təqdimata. Girən kimi belə böyük bir zal bizi qarşılayır. Tam təmirli və son növbəti bir koridor hissəmiz var. Belə koridorun sağında böyük hamam tualet, tam geniş və təmirli vəziyyətdə. Kombi sistemi çəkilib və İran peçi ilə də ev qızdırılır. Hər iki sistem var. Koridorun sağında, burada bax, belə bir mətbəximiz var. Mətbəx mebeli yoxdur. Kim alsa, inşallah ki, onu da özü yığdırar. Çünki burada ev çox dəyərli ucuz satılır. Təcili satılır. Bir yataq otağı. Otaqlar çox genişdir. Digər böyük yataq otağı. Evin kvadratı 140-150 kvadrat var. Və digər böyük spanimiz. Gördüyünüz kimi tam təmirlidir. Hörmətli izləyicilərimiz, dəyərli dostlarım, bu ev təcili satıldığı üçün qiymət, ilkin start qiymət 60 min manatdır. Real alıcı cüzi indirim olunacaq. 5 sotda sənədlərdə qaydasındadır. Təcili olaraq satılır. Real müştərinin cüzi bir razılaşma olacaq. İndirim olaraq cüzi bir indirim olunacaq. Təşəkkür edirəm. Çox sağ olun.